Davam edən 2-ci Qarabağ savaşında qazanılan uğurlarda həlledici rol oynayan əsas silahlardan biri pilotsuz uçan aparat Harop'dur. Döyüşlərə ilk sırada göndərilən Harop'dan danışırıq. Məhz bu silah vasitəsilə düşmənin hava hücumundan qorunma sistemləri sıradan çıxarılır, strateji texnikaları məhv edilir. Avtomobil TV bu silahın taktiki, texniki xüsusiyyətləri barədə bilgiləri sizə təqdim edir. Silah aparatın uzunluğu 2,5, qanad ölçüsü 3 metrdir. Döyüş başlığı 23, ümumi çəkisi isə 135 kg-dır. Havada 6 saat qala bilmə özəlliyinə sahibdir. Maksimum 1000 km uzunluqda uçuş edə bilir. Dronun hərəkət sürəti saatda 185 km-dir. İsrail Aerokosmos qurumunun Aerokosmik diviziyası tərəfindən hazırlanan bu silah İsraildən başqa daha 2 ölkədə var. Hindistan və Azərbaycan. Harop dronu döyüş başlığı daşımır, ancaq özü bütövlükdə döyüş başlığı sayılır. Kamikaze silah olan Harop özünü hədəfə, yəni düşmənə vurur və özü ilə bərabər hədəfi də məhv edir. Dron həm avtomatik özünün radar siqnalları qəbul edən sensorlar vasitəsilə hədəfi tapır və məhv edir, həm də yerüstü idarə etmə mərkəzindən yönləndirilir. Düşmən aşkarlanmadıqda dron bazaya qayıdır. Silah dizayn edilərkən radar close section, yəni düşmən radarında görünmə dərəcəsinin kiçik olması nəzərdə saxlanıldığı üçün hava hücumundan müdafiə sistemlərindən rahatlıqla yayınır. Elə bu xüsusiyyətinə görə də döyüşlərdə Harop ilk sırada göndərilir. Düşmənin radar bazaları, hava hücumundan müdafiə sistemləri Harop vasitəsilə yararsız vəziyyətə salındıqdan sonra təyyarələr düşmən ərazisində əməliyyatlara başlayır. Kamikaze dron yerüstü bazalardan, dənizdən və hətta havadan da buraxıla bilər. Silah baza tərəfindən elektrooptik sensorlar vasitəsilə hərəkətdə olan və ya sabit hədəfə yönəldilə bilər. Düşmən Harop'u aşkarlayıb siqnal yaymaması üçün radar cihazlarını söndürsə belə, Harop elektrooptik sensorlar sayəsində vizual olaraq izləyir və vurur. Düşmənə qarşı döyüşlərdə Haroplardan məhz bu üsullarla istifadə edilir və bir çox hədəflər dəqiqliklə məhv edilir.